Salam dostlar, əziz həmvətənlər, hörmətli xanımlar və bəylər. Sevinc Osman qızının şikayəti ilə Azəri Film kanalının yayımı 3 aylıq dayandırılmışdır. Bu adamların söz və mətbuat azadlığa münasibəti budur. Bunlar ilə gəlir ki, bunlar bir tərəfli qaydada başqalarına böhtən ata bilərlər, qara yaxa bilərlər, ləkələyə bilərlər, başqaları isə onlara dözməlidirlər. Ona görə də mən Azərbaycan xalqından, sizlərdən xahiş edirəm. Sevinc Osman qızının bu hərəkətinə münasibətinizi bildirin. 3 saat mən ona vaxt vermişəm ki, şikayətin geri götürsün ki, bu günləri biz yayımımızı davam etdirə bilək. Təbii ki, mən yayımı davam etdirəcəyəm Facebookda, başqa şəbəkələrdə. Amma YouTube kanalında bu yayımların davam etməsi üçün Sevinc Osman qızının öz şikayətini geri götürməsi şərtdir. 3 saat ona vaxt vermişəm və bildirmişəm ki, mən də ondan şikayət edə bilərdim. Çünki mənim razılığımı xəbərim olmadan mənim səsimi həm də saxtalaşdırıb yayıbdır, şəkilimi yayıbdır. Ancaq bunu mən ümumiyyətlə özümə layiq bilmədim və söz azadlığına zidd bildim. Sizlərdən xahiş edirəm, münasibətinizi bildirin. 3 saatdan sonra əgər bizim canlı yayın YouTube-da başlamayacaqsa, bilin ki, Sevinc Osman qızının hərəkətinə görə də bunlar və Sevinc Osman qızının kanalından abunəçilikdən imtina edin. Bununla da Azərbaycan xalqı öz həmrəyliyini bir daha göstərməlidir. Təşəkkürlər, çox sağ olun.